2019 ilin dekabr ayında Çin'in Wuhan şəhərində bağlı bazarda meydana çıxan bu virus haqqında əvvəl az məlumat bilinirdi. Elm adamları yeni virus haqqında məlumatlar, materiallar toplamağa başladılar. Elm adamlarının araşdırmaları nəticəsində bu virusun SARS virusu ilə 75% bənzərliyi aşkarlandı. Bu virusun SARS virusu ilə bənzərliyi nəticəsində bu virusun koronavirus ailəsinə aid olduğu ortaya çıxdı. Koronavirus ailəsinin üzvləri olan virusların ortaq əlaməti heyvandan insana keçməsidir. Bugünə kimi yeni viruslar heyvandan insana, insandan insana keçə bilmişdi. Korona ailəsinə aid olan SARS və MERS yüzlərlə insanın ölümünə səbəb olmuşdu. Yeni yaranan virus ağciyər zədələyir və öskürəklə yayılma ehtimalı artır. Əlavə olaraq səthdə yaşayaraq toxunmaqla da yayılə bilir. Koronavirus balıq bazarından yayılsa da konkret hansı heyvandan yayıldığı halatdan dəqiq deyil. Wuhan şəhərində yayılan virus bir ay ərzində 16 ölkədə aşkarlanıb və artmaqda davam edir. İndi isə əlamətləri haqqında. Əlamətləri qripə bənzəyir. İlk əlaməti yüksək temperaturdur. Sonra quru öskürək, daha sonra isə boğulma baş verir. Belə olan halda xəstələnən şəxs karantinə alınır. Karantinə alınan şəxsdən qan analizləri götürülür. Qan analizi nəticəsində dəqiq nəticəyə gəlinir. Belə virusun hələ ki vaksini yoxdur. Araşdırmalar bir il ərzində davam edə bilər. Bu da dövlətləri təhlükəsiz tədbirlər görməyə məcbur edir. Bəs necə edək ki bu virusu qapılmayaq? Əllərimizi isti su və sabunla yuyaq. Əllərimizi spirtli dezinfeksiya edək. Öskürəndə və ya askıranda dirsə və əsafirlə ağzımızı tutaq. Qrip olan şəxslərlə təmasda olmayaq. Ət və yumurtanı tam bişirək. Çünki əllərimizlə gözlərimizə, burnumuza və ağzımıza toxunmayaq. Həyat heyvanları və vəhşi heyvanlarla təmasda olmayaq. Bunlara riayət etsək, virusə yoluxma riskimiz azalacaq. Оставайся дома, оставайся здоровым. Özümüzü qorumaqla dünyamızı qoruyaq. Uşaqlar bizim gələcəyimizdir. Gələcəyimiz üçün evdə qal. 171 nömrəli tam orta məktəbin 6-5 sinif şagirdləri İbrahimli Nəzrin və İbrahimli Nigar tərəfindən hazırlanmış video çarxı izlədiyiniz üçün təşəkkür edirik.